Dövlət sərhəd xidmətində 9 ilə yaxın xidmət həyatı dövründə də bu belə halların dəfələrlə rastlaşmışam. Yəni tabi içində olan əsgərlərin ərzaqları mütəmadi olaraq kəsildi, verilmirdi tam olaraq. Bununla bağlı mən dəfələrlə etirazlarımı bildirmişdim. Və bunu düzdür, sübut edəməmişdim. Artıq yəni bunun sübutu kimi belə fakt aşkarladım. Mən də artıq ictimailəşdirərək bunu özümü ölkə rəhbərliyinə səsimi çatdırmaq istədim. Qoyub xalq da görsün ki, bu qurumda necə yəni qanunsuzluqlar baş alıb gedir. Həmin hadisə Zaqatala rayonunda baş verib, yəni Bazar Store mağazalar şəbəkəsində baş verib. Amma bunu da etiraf etməyə bildirmək istəyirəm ki, yəni həmin ərzaqın Bazar Store mağazalar şəbəkəsinin satılmasından baş ofisinin xəbəri yoxdur, Bazar Store-un market şəbəkəsinin. Sonra da onlar məlumat tutduqdan sonra məndə olan məlumatı artıq onlar geniş miqyası market şəbəkəsində araşdırmalar aparırlar və bu qanunsuzluğun qarşısını alması üçün ciddi tədbirlər görürlər. Amma Dövlət Sərhəd Xidməti isə bu hadisə ilə bağlı heç bir tədbir görməkdə maraqlı deyil, nəyə gözləyirlər, yəni onu yenə də yəqin ki, adiyyəti qurumlar bu barədə tədbir görəcəklər. Xidmət etdiyim hər bir hissədə də olmuşdu belə hallar, dəfələrlə əsgərlərə ayrılan xırda buynuzlu heyvanların ətlərinin verilməsi üçün nəzərdə tutulub, amma yenə də hərbi hissə rəhbərliyi bu ərzaq təminatlarını əsgərlərimizə verməyib, onları hansı məqsədə mənimsənilmişdir. Bununla bağlı da yenə heç bir Dövlət Sərhəd Xidməti rəhbərliyi tədbir görmür. Dəfələrlə müraciət etmişəm bu barədə, həmçinin də həm rəsmi surətdə daxili nizamlarımızın xidməti, Dövlət Sərhəd Xidmətinin nizamlarına uyğun olaraq, silahlı qüvvələrin qoşun nizamına uyğun olaraq riayət etmişəm. Həmçinin də Azərpost vasitəsilə öz mərzələrimi sübut etmək üçün isə Telegram vasitəsilə müraciətlərim olmuşdur və əsasən də mən hal-hazırda həmin şəxsinin vəzifəsini açıqlamaq istəmirəm. Amma onun təhlükəsizliyini qorumasın. Amma yəni, bu məsələlərə dair əsasən də Dövlət Sərhəd Xidmətində Polkovnik Abzardı Natiq bu məsələlərə daha çox maraqlanma, məlumat olmalıdır və buna da məlumat vermiş həmin cənab Polkovnik Abzardı Natiqə. Bu nəyə görə bu insan bu məsələləri biganə qalıb, onu da yenə yəqin ki, adiyyəti qurumlar araşdıracaq. Bu barədə mən adiyyəti qurumlara müraciət etmişəm, ölkə rəhbərliyinə də artıq son vaxtlarda müraciətim olmuşdur. Fərid Əzizov hal-hazırda DSİX-a qarşı səsləndirdiyi ittihamlara görə məhkəməyə verilib və ondan yüklü miqdarda təzminat tələb olunur. Bəli, bu faktları ictimailəşdirdiyim üçün mənə məhkəməyə verilir ki, Dövlət Sərhəd Xidmətinin hüzuruna xələl gətirim deyə, yəni mənə susturmaq üçün verilirlər ki, mən susum, sakit qalım, yəni mənə külli miqdarda məbləğlər məndən tələb edirlər, ayrı-ayrılıqda, bir təkcə qurum deyil. Artıq digər zabitlər də məndən külli miqdarda təzminat kimi, dəymiş ziyanın ödənilməsi üçün məndən məbləğlər təklif edirlər. Amma təbii ki, bilirlər ki, bu məbləği mən ödəyə bilməyəcəyim deyə həbsə atıb. Həm də mənim Dövlət Sərhəd Xidmətində xidmət dövrümdə çox ciddi xəstəliklə üzləşmişəm. Dövlət Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyev buna baxmayaraq mənə qanunsuz şəkildə işimdən də uzaqlaşdırılmışdır. Yəqin bu məbləğləri məndən əldə etmək istəyirlər ki, ona görə ki, vaxtı ilə 2006-2017-ci illərdə Yevlaqda yerləşən hərbi hissəmizdə hərbi qulluqçuların 1 milyon manata yaxın onların əmək haqqları mənimsənilmişdir. Yəqin o həmin əmək haqqlarının yerinə qoyulması üçün məndən bu məbləğləri tutub bir hissəsini onlara ödəyəcəklər.